2022-ci il Şuşa ili çərçivəsində Şuşa şəhərində son 30 ildə ilk dəfə yamaç paraşütündən uçuş həyata keçirilib. Bu barədə Şuşa şəhəri Dövlət Qorxu İdarəsinin İdarə Heyətinin sədri Məftun Abbasov Twitter hesabında görüntülər paylaşıb. Uçuş şəhərin ən yüksək nöqtələrindən biri sayılan Qızılqaya massivindən 1400 metr hündürlükdən yerinə yetirilib. Profesional yamaç paraşütü pilotu olan Fərid Məmmədovun reallaşdırdığı uçuş zamanı Şuşa səmasını şanlı bayrağımız bəzəyib. Xatırladaq ki, dünya paroplan xəritəsində yamaç paraşütü üçün Qarabağda yeganə uçuş məkanı Şuşa şəhəri göstərilib. Uçuş gələcəkdə ekoturizm məkanına çevrilməsi nəzərdə tutulan Daşaltı kəndi istiqamətində.